Belə ki, Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyindəki ümumi təhsil müəssisələrinin 6-cı və 9-cu sinifləri üzrə monitoring keçirilib. Monitoringlər hansı fənlər üzrə aparılıb? Ətraflı məlumatı bizə əməkdaşımız Nüranə İbrahimli çatdıracaq. Hər vaxtın xeyri olsun, Nüranə. Hər vaxtın xeyri, Aynur. Monitoringin məqsədi nədir və nəticələr nə zaman açıqlanacaq? Səndən eşidək. Aynur, doğru qeyd elədin. Söhbət 6 və 9-cu siniflər üzrə keçirilən monitoringlərdən gedir və həmin monitoringlər bu siniflər üzrə Azərbaycan və Rus bölmələrində həm tədris dili, həm riyaziyyat fəni, eyni zamanda ingilis dili üzrə həyata keçirilib və monitoringin nəticələri bizim üçün də maraqlıdır. Elə istəyirik ki, Bakı şəhər üzrə təhsil idarəsinin sektor müdiri Anar Mustafazadə buna bağlı bizə məlumat versin. Anar bəy, xoş gördük sizi. Monitoringlər necə həyata keçirildi, hansı nəticələr əldə olundu, məlumat verərdi zəhmət olmasa? Çox sağ olun. Ümumiyyətlə, hər birinizi salamlayırıq və ilk öncə onu qeyd edeyim ki, monitoringlər Bakı şəhər üzrə təhsil idarəsinin fəaliyyət planına əsasən həyata keçirilir və burada da əsas məqsəd təhsil haqqına qanunun və 2020-ci ildə qəbul edilmiş ümumi təhsilin dövlət standartları sənədinin tələbləri baxımından həyata keçirilir. Burada hesabatlılıq, məsuliyyətin bölüşdürülməsi və inkişafın monitoringi idarə etmənin əsas prinsipi kimi qəbul olunub və inkişafın monitoringi istiqamətində biz 5 istiqamətdə əsasən monitoringlər həyata keçiririk. Bu təhsilin məzmunu, infrastruktur, maddi texniki baza, təhsil alanların keyfiyyət göstəriciləri, yəni bilik bacarıqlarının səviyyəsi, eyni zamanda təhsil verənlərin keyfiyyət göstəriciləri üzrədir. Bu sırf təhsil alanlarla bağlı olan monitoringdir ki, burada biz əsasən 3 istiqamət müəyyənləşdirmişik. Bir, əsasən ana dilinin tədrisi vəziyyətini, xüsusilə Azərbaycan dilinin tədrisi vəziyyətini ölçmək, ikinci buraxılış imtihanlarına hazırlıq vəziyyəti və eyni zamanda fənlərin tədrisi vəziyyətini ölçməklə bağlıdır. Bu sırf buraxılış imtihanlarının tədrisi vəziyyətinin ölçülməsi ilə bağlıdır ki, burada şagirdlərin əsasən qeyd elədiyiniz kimi 3 istiqamətdə ölçülməsi baş verir. Nəticələr hələlik təhsil müəssisələrindən alınmayıb. Alınandan sonra biz onu artıq təhlil olunmuş formada istər bal və məzmun təhlili formasında təhsil müəssisələrinə təqdim edəcəyik ki, burada da artıq bütün çatışmazlıqlar, problemlər, məzmunla bağlı hansı detallara daha çox diqqət ayırmaq lazımdır, orada öz əksini tapıb. Təşəkkür edirik ətraflı məlumat üçün, minnətdarıq. Və qeyd eləmək istədiyim bir məqam var ki, monitoringlər həyata keçirilər zaman 85 sualdan ibarət sual kitabçaları təqdim olunub həmin şagirdlərə və 150 dəqiqə vaxt verilib ki, bu suallarında 25-i riyaziyyat fənni üzrə, 30-u tədris dili, eyni zamanda isə xarici dil üzrə də 30 sualdan ibarət idi və bir daha qeyd edək ki, artıq təhlillər isə, nəticələr isə tamamilə yoxlandıqdan sonra bilinəcək. Bizim çatdıracaqlarımız, Aynur, bu qədərdir, söz səndədir. Təşəkkürlər, Nüranə, ətraflı məlumatın üçün.